UFC-də çıxış edən Amerika Birləşmiş Ştatlarının Erməni əsilli idmançı Edmen Şahpəzyan Derek Bronsonla döyüş öncəsi oktaqona qondarma Dağlıq Qarabağ bayrağı ilə çıxdığı üçün cərmələnib. 22 yaşlı Qızıl oğlan ləqəbli idmançı UFC Fight Night 173 döyüşündə düzüb. Amma onun qaldırdığı bayraq Azərbaycan tərəfinin qəzəbinə tuş gəlib Belə ki, baş verən hadisədən sonra Azad Rəhimovun imzası ilə Azərbaycan və Türkiyə səfirlikləri, həmçinin Gənclər və İdman Nazirliyi tərəfindən UFC prezidenti Dana White-a etiraz məktubu göndərilib. Nazirliyin mətbuat katibi Səmaya Məmmədovun verdiyi məlumata görə, Dağlıq Qarabağla məqamların öz əksini tapdığı məktubda idmançının cəzalandırılması və gələcəkdə bu kimi məqamlara diqqət yetirilməsi qeyd olunub. Buna cavab olaraq idmançı döyüş üçün almalı olduğu mükafatdan məhrum edilib. Bu növbə Şahbazyanın məxsusi Edmond Tarverzyan deyib. Çalıştırıcı ona zəng gedildiyini və Azərbaycan tərəfinin məqsədinə çatdığını bildirib. Bundan başqa idmançının qondarma Dağlıq Qarabağ bayrağı ilə döyüşə çıxmasına icazə verən işçi vəzifəsindən kənarlaşdırılıb.